Salam, mən Rzayeva Gülər. Hacıqabul rayonunda yaşayıram. Vəziyyətim çox çətindir. Atası dəmir yolçudur. Maaşı güclə produktumuza yetir. Heç düz əməlli dolanışım, əyin baş uşaqları çatdırıb ala bilmirəm. Köməklik olmasa, paltar verən olmasa, mən uşaqlarımı dolandıra bilmərəm, yaxşı geyindirə bilmərəm. Sağ olsun kömək eləyənlər, dəstək olanlar. Ümidim sizsiz, xahiş eləyirəm, mənə kömək eləyin. Uşağım evdə təhsil alır. Təhsillə bağlı biraz problemim var. Üjə bir ilə yaxındır ki, mənim uşağım bundan qabaq kartla gedib bankdan çəkirdim. 20 manatımı tam alırdım. Onda da rusun pulu qəpik çıxırdılar, deyir, rusun pulu çıxır. İndi kart düzəltdirin. Kart düzəltdirdim, indi deyirlər ki, bank çıxır. Niyə görə bank 1 manatımı mənim çıxmalıdır, 19 manat alıram. Hamı 20 alır, bütün xəstələrin anaları, alanlar şəhərdə, istəyir rayonda, hamısı 20 alır. Niyə görə mən 19 almalıyam, mənim uşağım? Danışıram təhsil şöbəsi ilə, deyir, get bankda danış, bankə didərdi. Mənə deyir, təhsil şöbəsi. Sonra uşağımı distan təhsilə qoşmaq istədim. İkinci problemim, qoşmadılar. Dedilər, burada belə bir şey yoxdur, qüvvədədir. Mən pullu bir şəxs götürdü boynuna distan təhsili uşağın. Dedi, mən qoşuram, ay 30 manatdır. Mən bilirəm, özüm də maraqlanmışam. 30 manat indi o mənə təmənnasız eləyir. Uşağıma qoşur. Getdim Şükür müəllimlə, Hacıqabul rayon təhsil şöbəsinin müdürünlə xahiş elədim. Mənə kompüter verilsin. Neçə dəfələrlə müraciət eləmişəm ki, uşağıma kompüter verilsin. Ona da baxılmadı. Dedi, mən sizlə əlaqə saxlayaram. O saxlayan, bu saxlayan. Uşağıma adi bir kompüterinə olan şeydir. Özəl liseyi qoşur mənim uşağımı distana. Ev təhsili məni qani etmir. Psixoloji dərslər də istəyirəm keçirilsin. Bakı ilə əlaqədə olsun uşağım müəllimlərlə. Çox xahiş eləyirəm. Baxasız mənim bu problemlərimə. Çarə tapasız. Adi bir kompüter nədir ki, onlar mənə qıymadılar. Amma mənim evladım şəhid olsaydı, gəlsiydi, sırazı ev verilərdi, köməklik göstərilərdi. Adi bir şeyə, mən nə istəyirəm, xəstə uşağımdır. Qaldıra bilmirəm, gedirəm, üçüncü problemim. Əhmədliyə getmişəm, araba istəyirəm, avqust ayından. Hələ araba yoxdur. Oktyabrın oca bugün ikisidir, üçüdür. Niyə belə hörmətsizlik edirlər? Araba nədir ki, mən sağlanma iraq olsun istəmirəm. Xəstə uşaqdır, mən heç yerə qaldıra bilmirəm onu. Özüm hamiləyəm, atası evdə olur, olmur. Aldığı maaş da yetmir, elə gedib özüm alaram. Gətirib qoyaram, sürərəm də, apararam. Xahiş elədim Əhmədlidəki, bəs mən uşağımı müalicəyə aparmalıyam. Müalicə elətdirməliyəm, Təbrizə aparmalıyam. Çox xahiş eləyirəm, dedim. Əgər imkansa biraz tez verin, gecikdirirlər. Bugün sabah, bugün sabah, böyük başçı otopiskadadır. Belə şey olar, adamı alladırlar, fırradırlar. Xahiş eləyirəm, araba da mənə təşkil eləyəsiniz. Özüm də ürək xəstəsiyəm. Nəfəs çatışmamazlığım var. Evimin üstü başıma damırdı. Evimin üstü yox idi. And olsun xəstə balanın canına, and olsun. Düz deyirəm. Onu uşağımın puluna gedib mən kredit götürmüşəm. Pula kredit götürmüşəm. Mən girib evimin üstünü vurmuşam. Uşağım indi qalıb. Nə pampersi var, nə bir şeyi var. Çox zəif. Belə şey olar. Uşağın da nə aldığı nədir ki? 74 manat puldur. Xahiş edirəm, pensiyalar qalxsın, mənə köməklik göstərin. Axırı,
Mənə əl tutun, yol göstərin ya mənə. Üçüncüyə hamiləyəm, heç cürə çatdıra bilmirəm. İstəyirəm sağlam uşaq olsun, dünyaya gəlsin. Mümkündür ki, mən gedim bir müalicə alım, bir yoxlatdırım, görüm sağlamdır, aparata girim. Mənim ona imkanım yetmir. Qalmışam çarəsizəm, əl tutun mənə, xahiş eləyirəm sizdən.